Əzrail, səni də öldürəcəkdi. Yalan şirin olar, həqiqət acı. Sərxoş kələşbazlar oldular hacı. Cədanın başına qoysan da tacı, yenə cədalığın bildirəcəkdir. Tərifdən şişməyən bir insan hanı? İki yüzlü dostu gəl yaxşı tanı. Namərdə sən qurban, etsən də canı, yenə cədalığın bildirəcəkdir. Vaxtsız banlayanın kəsərlər başın, ərsiz dul xanımlar gizlədər yaşın. Pula satan eşin, dostun, qardaşın, qeyrətin, şərəfin bildirəcəkdir. Heç vaxt it motaldan çəkənməz əlin, hər nazlı gözəldən olanmaz gəlin. Seçilmir ey dünya ağıllım dəlin, dəlilər dünyanı böldürəcəkdir. Məzar qonşusudur ölən, öldürən, ağlayan, ağladan, gülən, güldürən, dünyanı talayan, bölən, böldürən, neçə hökmdarlar öldürəcəkdir. Adam var ki, adamlığa qarşıdır. Adam var ki, adamların naxşıdır. Adam var ki, heyvan ondan yaxşıdır. Dindirsən, zatını bildirəcəkdir. Kim deyib dəlilər qırmızı geyər? Armudun yaxşısın, ayılar yiyər. Yaltaqlar varlıya, lap dayı deyər. Əməli, xislətin bildirəcəkdir. Ata oğlu üçün keçər mülkündən, oğul ata üçün keçməz kürkündən. Bu dünyanın hiləsindən, bürkündən, qaçmasan səni də öldürəcəkdir. Yalancının gücü olar dilində, oğruların məharəti əlində, hamballar daşıyar yükü belində, səni də dalına mindirəcəkdir. Şoran torpaq, tikan, qanqal bitirər. Ulayan it, örüşə qurt gətirər. Ağıldan kəm, tapdığını itirər. Təlxəklər səni də güldürəcəkdir. Allah olub kainatı yaradan. İnsan gəlib bu dünyaya haradan. Dünya ibarətdir ağdan, qaradan. Güclülər güçsüzü öldürəcəkdir. Cahan cahangirə vermədi bacı, həyat kiminə bal, kiminə acı, labiddir, ölümün yoxdur əlacı, Əzrayı hökmünü bildirəcəkdir. Astayri, şair qalxma ziləsən, verdin önəm şeirə təmsiləsən, Əli boş gedərsən son mənziləsən, Əzrayıl səni də öldürəcəkdir. Kimi əmir verir, hürür, kişnəyir, kiri haram yeyir, haram dişləyir. Kimi sahibinə nökər işləyir, əməli hörmətini öldürəcəkdir. Ədalət axtaran tapmadı onu, iblislər geyinib hilədən donu. Yox saxta dostluğun axırı, sonu, mərdi xəyanətlə öldürəcəkdir. Haqqı inkar edən haqdan dərs dedi, kasıblar işlədi, varlılar yedi, şair nə dedisə həqiqət dedi, tamahı şöhrətini öldürəcəkdir. Asta yeri, şair qalxmaz iləsən, verdin önəm şeirə təmsiləsən, əli boş gedərsən son mənziləsən, Əzrayı səni də öldürəcəkdir. İlqar, İlqar çox düşünməsən də dərindən, milləti bezdirmə boş sözlərindən, kimlər zövq alacaq şeirlərindən, bu dərddən səni də öldürəcəkdir. Kimlər zövq alacaq şeirlərindən, bu dərddən səni də öldürəcəkdir. Səni də öldürəcəkdir.
Dinlədiyiniz üçün çox sağ olun, təşəkkür edirəm əziz dostlar. Kanalımızın abunəçiləri, dəyərli izləyiciləri. Əziz dostlar, bəyəndiyiniz şiirləri like etməyi və YouTube-da İlqar Tağıyev, İlqar Unuslu kanalına abunə olmağı da unutmayın. Gözəl günlər, xoş istirahətlər diləyi ilə sağ salamat, xoşça qalın.